Sumqayıt şəhərində təmiz və sağlam həyat tərzini təmin etmək məqsədi ilə Gigiyena və Epidemiologiya Mərkəzinin əməkdaşları tərəfindən həşəratların məhv edilməsi və onlara qarşı effektli profilaktik mübarizə tədbirləri həyata keçirilir. Növbəti tədbir şəhərin 5-ci mikroyon ərazisində və Acıdərə kanalının açıq su hövzəsində həşəratlara qarşı aparılıb. Ötən ilə nisbətən bu il dərmanlanma işləri daha da geniş vüsət alıb. Müxtəlif ziyanvericilərin məhv olmasına qarşı əsasən Almaniya və Türkiyə istehsalı olan dərmanlardan istifadə olunur. Qeyd edək ki, sakinlərin rahatsızlığına, natəmizliyə, eyni zamanda bir sıra xəstəliklərin yaranmasına səbəb olan həşəratlara qarşı hazırlanan qrafika əsasən hər gün profilaktik tədbirlər həyata keçirilir. Bildirək ki, bütün çox mənzili binalarda həşəratlara, xəstəlik törədici mikroorqanizmlərə, infeksiya mənbəyi olan və onu yayan gəmiricilərə qarşı dezinseksiya və deratizasiya tədbirləri davam etdiriləcək. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.